lar. Biz bu günləri testlərdən istifadə qaydasını öyrənəcəyik. Burda sadə testlərlərdir. Dur, bu sadə testdə amperflaşdır, bu cərəyan şiddətini ölçmək üçün naqildən axan cərəyan şiddətini. Müqavimətli testdir, belə bir testlərdən, testlər müxtəlifdir. Məsələn, bu belə bir testləri var. Əsas bizimki bu gün TV testerimiz, çox funksiyalı tester olan jırdal multimetr, multimetr İngilislənin nə testerdilməyi idi. Yeni testerimizdir bu bizim. Vitz Almaniyanın firması olan Vitz VC90 getdi markalı çox funksiyalı bir testerdir. Bunun ağəlləri Bunun kitabçası, onay sıfata kaydaları. Düz burada İngilizce değil. istifadə qaydaları qoyaq Koyak kenara. Esas əsas esas meflebe istifadə qaydasına. Bu bizim testerimiz. Testerin esasen iki nakil burada vardır. Burada biz görürük kırmızı ve kara. Kara menfi. Yani kom gelir. Koma birleştirilir bu. Menfi. mənfi, qoysa bu müsbət. Bunu burada göstərildiyi kimi ən çox bu, yəni voltajı, kondensatorları, diodları ən çox istifadə olunan yerədir. Yəni bunun tərəfi amperajı ölçmək üçün bu qırmızı naqil sonra göstəriləcək. Qoşuruq bura. Və bunun arxada özün səz istəyanması üçün ayağı da vardır. Biz birinci başlayaq zərən volt volt Burda göründüyü kimi DC və AC AC dəyişən cərəyandır. Dəyişən cərəyandır. Bu ən çox evlərdə istifadə etdiyimiz yüksək gərginlik ölçmək içindir. Bununla istifadə edərək bunun iki başı var. Adəb ev olan cərəyanı ölçmək üçün istifadə olunur. Bunu çıxardıq bisa məni olur. Hə, bura. Ötə bilərik bunu. 220 volt. 220 volt. Bu bizim dəyişən cərəyanımız, AC. AC. AC yazılır. 220 volt. AC. Yəni dəyişən cərəyan 220 volt yüksək gərginlikləri ötmək üçün istifadə olunur. Sonra keçək biz bu düyməni basaraq bu düymə DC və AC dəyişən və sabit cərəyandır. AC bu, DC isə sabit cərəyan, sabit cərəyan nadir. Akkumulyatorlar, batareyqalar, maşına akkumulyatorları ən, ən çox bu tip batareyaları ölçmək üçün istifadə olunur. Biz bir primərə baxa, misala baxa sadə bir batareyadır. 1.5 voltluq batareyadır bu. Bu mənfi qütbünə qoyuruq, bu müsbət qütbünə qoyuruq və ora baxırıq. 1.5 volt. Sadə bir 3 voltluq batareya. Kompüter batareyası, plata. Ana platanın batareyası 3 volt. Mən göstərildiyi kimi 3 volt. Burada da eyni göstərir. Akkumulyator 9 voltlu akkumulyatordur bu batareyakadı. Sadəcə arabada istifadə olunub. Biz bunu yenə qütbləri qoyub bu, 5 volt. Yəni istifadə olduğu görə bu buna zərətkə lazımdır. Belə bir şey. Biz kəsək əsasən də tutum. Tutum nədir? Tutum. Anı yəni, pidskada olduğu kimi om gedir, om. Klon işarəsi bu işarədir. Tutumun işarəsi budur. Hər bir İnsanın özünün özünün də tutumu vardır. Sadəcə olaraq insanın özündə də tutum olur. Yoxlaba, yoxlaya bilərik. İnsanın hər bir şeydə tutum var R er işarəsi ilə bizkada şar olunur. Gördüyümüz kimi adicə mənim öz əlimdəki olan insan bədənindəki tutum. Biz bunu sadə bir rezistorla yoxlaya bilərik. Sadə bir rezistordur burda resistor haqqında gələn dərslərimizdə ətraflı danışacaq. Yəni bu kondensatorlar, diodlar ətraflanışdır. Bu resistorun öz üst hərində xəttləri qırmızı, sarı. Yəni bunların öz tutumları vardı. Bunu biz yoxlamaq üçün, yəni göstərəcəyik sizə. Bu budur. Bağa bilərsiz. Dəyik. Yəni 1, yəni 2 kO, 2 kO ki kolon. İki şey bir başqa rezistora rezistorun tutumları. Hmm, bunu göstərmək üçün testerdən tutumlanı squad etmək məcburam, sizə göstərirəm. Bu bu rezistor уже xarab olan, yəni istifadə olunmuş rezistordur, bu işləmir. Ona görə bu tam göstərmir. Amma tam göstərən tutumu o göstərdi. Getsei əsas burada olan diyot. Diyodun işarəsi yarımkeçirici diyotlar. Diyot diyodun işarəsidir bu. Sadə bir diyot götürək. Bu bizim sadə bir diyodumuzdur, yarımkeçirici bir tərəfli diyot. Göstərəndə bunun bir tərəfi göstərməlidir, bir tərəfi yox. Bunu göstərir. Sən bu tərəfi göstərmədin. Biz bunu dəyişirik bunu göstərməlidir. Gördüyünüz kimi bu diodun işarəsi. Yəni bu diodun işarəsi ilə tranzistorlar, diodlar ölçülür. Bunun bu diod işarəsində bu testlərdə bir, bir var. Asslıq bunu səs funksiyası. Səs funksiyası. Bu səs funksiyası nədir? Adətən bir xarab olmuş. Yəni ki, yanmış tranzistordur bu. Az bir televizor monitorlu tranzistordur. Bax bu istifadə olunubmi yox bunu belə bir sadə yoxlama ilə özünüz də bu işləməlisiniz. Ona görə bunun biz bilirik ki bununla bu istifadə ödəyilir. Sadəcə bir misalla premyerə baxaq. Bu, i̇şləyən bir lampadır. İşləyən bir lampa. Yəni ki bu testerdəki səs funksiyası nədir? Onu mən sizə göstərmək istəyirəm. Özünüz bu işləməyin bildirir lampanı, yəni ki işləy vəziyyətdədir. Onda keçək buna. Bu işləməyən bir lampa, yəni yanmış bir lamba səs vermədi. Addı bir şeyə baxaq. Naqildə, Nagil. naqul, yəni, naqılda naqili yoxlayırıq. Baxın. Naqili yoxlayırıq. Bu, yəni naqılda qırıq qırıqlığı var, yoxdursa onu bildirir. Bir dəqiqə. Bir dəqiqə. Bunu öz imsaq deyirlər buna krokodil başın. Naadi bir şunurları, kabelləri yoxlamaq üçün bu bunu mənfi yerinə qoyuruq. Gördüyünüz kimi naqildə qırıqlıq yoxdur. Əgər naqildə qırıqlıq olsa, bu səs belə göstərməyəcək. Bu bir monomial oyunoları bir misal idi. İnşallah bular haqqında ətraflı gələn dərslərimizdə danışacağıq. İndi keçək kondensator. Bu işarə kondensatorun işarəsidir. Çox testerlərdə bu olmur. Sadə testerlərdə bu işarə olmur. Amma bu test də çox funksiyalı, ancaq ustalar istifadə etdiyi tester olduğu üçün bu kondensatorun işarəsi burada var. Sadə bir kondensator götürək. Kondensator 10 volt 100 millifarad baxa bilərsiz, balaca bir kondensatordur. İnşallah gələcək dərslərimizdə biz sizə kondensatorun ölçülməsi haqqında danışacağıq. Bunu biz indi yoxlayaq. Bu necə yoxlanılır? Bu bunun mənfi qütbü, Bu, qara işarəsi. Bu onun müsbət qütbü, qoyduq. Biz bunu burada milli faradına baxacağıq. Gördüyünüz kimi 100 normal mili tutumudur. Baxın, 100 mili Farad burada da göstərdiyi kimi. Yəni ki, bunu göstərirsə, yüksək də göstərə bilər, ondan bir az aşağı da göstərə bilər. Yəni ki, bunu kondensator üstə vəziyyətdə olduğunu göstərir. İndi keçək biz hers. Tezlik deyirlər buna, tezlik. Tezlik. Fizikada bu artıq sensorless, sensorless dalğalar, yəni ki bu əsas onun evlərdə ən çox hertz, 50 Hz olur, 220 volt. Müəyyən amperajlar da ola bilər. Bu hərsi biz indi yüksək gərginlik nöqtəsində evdəki istifadə etdiyimiz toqqun. Dövidis kimi 50 Hz. Bütün məişət cihazlarımızın, televizorlar, radiolar ən çox xenon 50 Hz göstərir. Yəni evdə istifadə etdiyimiz Hz Bu bizim hersimiz. Bu testerdə bir funksiya da var, ən çox gözəl bir funksiyası Celsi. Celsi nədir? Celsidən istifadə etmək üçün. Buradan dəyilsin. Bu Celsi. Bunun, yəni bu çox testerlərdə də olmur, bu çox funksiyalı tester olduğuna görə bunda belə bir istifadə metodu var. Baxa bilərsiniz bura. əndə normal bir qadə sadəcə olaraq bir sadə bir vilka. Yəni ən çox ıı, bu ən çox funksiyalı testlərlə də olur. Bu bonus burada gördüyünüz kimi müsbət və mənfi. Bunu biz bura düz taxmalıyıq. Burada da yazılır müsbət və mənfi. Taxdıq bura. Vilka da adətən Oke kimi taxdıq temperatur İndi biz bunu necə yoxlayacağıq? Biz payanikiğimizi, payandikimizi işə salırıq, işə salırıq. O başlayacaq qızmağa payanlik. Bunu yəni ki temperaturu ölçmək üçün sensifarad gördüyümüz kimi. Burada mən indi burada payanik yanımda olduğum üçün payanikdə istiliyin ölçəcəyik biz. Baxa bilərsiniz, yəni burada Payanın içindəcə bunun da temperaturu artır. Gördüyünüz kimi payan iki qızır və cəldə bilir. Görürsüz payan standı çıxdırıb da qızır və onu göstərir, temperaturunu göstərir. Ha belə bir şey. Saatə 1 iş funksiyası. Bizim ha biz bunu ayırırıq. Bunu ayırıb çıxardaq bundan keçək baş Biz indi keçirik burada testerdə qeydə h f e. Bu nə içindir? Burada gördüyünüz kimi bu tranzistorları ölçmək iç ölçmək içindir. Biz tranzistorları burdan da ölçə bilərik. Ancaq balaca mini götürək tranzistorları burdan biz bura taxaraq, bura işarəyə qoyaraq ölçə bilərik. Biz inşallah bu tranzistor haqqımızda gələn dəstlərimizə danışacağıq ətraflı. Yəni tranzistorların nəyə yerə bölünür, necə ölçülür. Aha bu h f e tranzistorun burada, yəni ki burada görünən dəliklilərə taxılmaqna ölçmək içindir. Biz indi keçirək əsas amperə. Amper necə ölçülür? Amperi ölçmək üçün, amperi ölçmək üçün biz bu qırmızı naqili burdan ayırırıq, ayırırıq. Amper yazılan yeri var, amper. Gördüyünüz kimi bunu taxırıq bura. COM bölməsi ancaq burada olduğu kimi qalır. Biz keçəy bu. bidan bunu Amperə ölçmək üçün, amperə ölçmək üçün biz sadə bir misala baxaq. Sadə bir misal. Bu gördüyünüz kimi, Povassapel elektrik təchizatı gedir. Yəni bu volt, amper. Bunun haqqında inşallah gələcək dərslərimizdə danışılacaq, danışacağıq. Bunu biz işə dey bir vəziyyətə salıb sadə burda biz amperajı ölçmək üçün mən yəni, bir sizə misal göstərəcəm. Sadə bir misal. Amperaj necə ölçülür? Onun haqqında biz danışaq. Amperaj. Sadə bir lampa götürək. Sadə bir lampa götürək. Lampanın bir qütbünü baxaq bura keçirdiki, bunun qütbünü amperajı ölçmək üçün. Bu bunun mənfi gəldə bir şey. İndi biz bunu işdə bir vəziyyətdə salaq aldı. Biz buna indi gərginliyi verərik. Sağdakı yandaki 9 volt da, yəni ki biz amperaj ölçmək üçün. Bunun bir başını, yəni qırmızını, qırmızını amperaj ölçmək üçün. Vilka qırbaç ilə bunu çətik. istəyirəm. Baxın. Burada ampermənci ölçülür. Gördüyünüz kimi. Gördünüz? 14 am bir, bir amper 1 1.5 amper. 1.5 amper. Gördünüz? Sadə bir şey. Testerin belə bir antenar sadə bir misalın ölçülməyəcək. Hə, Elə böyük. Şey. Amper tabelə. Səndrey. Bu bizdan testerin, testdir. Hani yəni, sfada qaydası idi. Sadə bir şeydir testeri. Sadə bir şeydir testeri işlətmək. Yəni bu tester bizdə evlərdə, yəni hər yerdə lazım olan bir cihaz, cihazdır. Yəni bu qədər məlumata görə, yəni ki, bu bizə sizə test haqqında məlumat verməyimiz bir informasiyaya bağlı testdir. Mən istifadə qaydasını indi. Gələn görüşlərə qədər görüşərik.